Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanın hazırda həbsdə olan Maliyyə Naziri Rafael Əliyev vəzifəsindən azad edilib. Muxtar Respublikanın Ali Məclisinin sədri əvəzi Azər Zeynalov bununla bağlı sərəncam imzalayıb. Rafael Əliyev keçən il noyabrın 26-sında Səbail rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs olunub. O, vəzifə səlahiyyətlərinə sui-istifadə edərək müxtəlif yollarla xüsusi ilə külli miqdar təşkil edən 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilir. Naxçıvan Bank Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurası yenidən formalaşdırılıb. Bu barədə bank məlumat yayıb. Bankdan verilən məlumata görə Müşahidə Şurasına sədrlik edən Əsədullah İskəndər vəzifəsindən azad edilib, onun yerinə Binnət Novruzov təyin edilib. Keçmiş sədr bundan sonra Şuranın üzvü kimi fəaliyyət göstərəcək. Eyni zamanda Şuranın üzvləri olan Vasif Talıbovun qızı Bahar xanım Talıbova və Rifah Mahmudov da vəzifəsindən azad ediliblər. Xatırladaq ki, Naxçıvan Bank 2008-ci ildə yaradılıb, ölkənin yeganə regional bankıdır. Bankın səhmdarları adları açıqlamayan 4 fiziki şəxslərdir. Onun nizamnamə kapitalı 94 milyon dollardır. Naxçıvan Bank ASC-nin müşahidə şurasında edilən dəyişiklikdən sonra Rabita Bank ASC-nin baş direktoru olan Binnət Novruzov müşahidə şurasının yeni sədri təyin edilib. Novruzov Binnət Yasinoğlu 1981-ci ildə anadan olub. 1998-2002-ci illərdə Azərbaycan Dövlət İqtisad Universitetində təhsil alıb. 2007-2008-ci illərdə Unibank ASC-də, 2009-2010-cu illərdə Bank of Baku-da, 2016-2021-ci illərdə isə Rabita Bankda baş direktor çalışıb. Novruzov 2021-2022-ci illərdə Dubayda fəaliyyət göstərən Socar Oversize Ltd. Şirkətində direktor müavin olub. Naxçıvan Bank ASC-nin müşahidə şurasının yeni sədri hazırda İngiltərənin Manchester Universitetində magistr təhsil alır. O, Naxçıvan Bank ASC-nin müşahidə şurasının 3 üzvündən biridir. Qeyd edək ki, Binnət Novruzov müşahidə şurası üzvlüyündən azad edilən Vasif Talıbovun qızı Bahar xanım Talıbovanın yerinə təyin edilib. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin 9-cu sessiyası keçirilib. Sessiyada Muxtar Respublikanın 2023-cü il üçün dövlət büdcəsi təsdiq edilib. Bu ilki büdcə 614 milyon 652 min 500 manat müəyyən edilib. Onun 232 milyon 222 min manatı Naxçıvanın büdcə gəlirləri hesabına tənzimlənəcək qalan məbləx, yəni 482 milyon 430 min 500 manatı mərkəzdən ayrılan dotasiya ilə təmin ediləcək. Türkiyədə Naxçıvana mal daşıyan kargolar qiymətlərini artırıblar. Bu kargolar Naxçıvanda gömrük rüsumlarını ödədikdən sonra malları sahiblərinə çatdırırlar. Daşıma qiymətlərinin qalxmasını da gömrük rüsumlarının bahalaşmasının səbəb olduğunu bildirirlər. Gündəlik Naxçıvana bir qrup yerli sahibkarlar məlumat verərək deyib ki, yeni ildən daşıdıqları malların hər kilogramı üçün kargo onlardan 1 dollar artıq alır. Sahibkar Cavad Rəcəbov deyir ki, qiymətlərin bahalaşması səbəbindən Türkiyə ilə ticarəti dayandırmaq qərarına gəlib. Bir digər sahibkar bildirib ki, kargo malı Naxçıvanın gömrük idarəsinə gətirir. Burada rüsumu ödədikdən sonra sahiblərinə təhvil verirlər. Mal sahibləri də sifariş verdikləri məhsulları gömrük idarəsindən əldə edirlər. Əvvəllər hər kiloqram üçün 4 dollar ödəsələr də, indi bu qiymət 5 dollara qaldırılıb. Sahibkar deyir ki, 50 kiloluq geyim malına 200 dollar pul ödəyir. O bildirib ki, kargo şirkətləri qiyməti qaldırsalar da onlar qaldıra bilmirlər, çünki alıcı qüvvəsi zəifdir. Sahibkar Naxçıvan gömrüyünün Bakıya tabi olmasından sonra vəziyyətin düzələcəyini ümid etsə də, ümidləri doğrulmayıb. O bildirib ki, pulu ödəyəndən sonra çox vaxt qəbz verilmir, yaxud da qəbzdə yazılmır ki, pulun nə qədəri rüsum üçün ödənilib. Ona görə də dəqiq bilmir ki, ödədiyi rüsum dövlətin büdcəsinə keçir ya keçmir. Xatırladaq ki, rüşvət və korrupsiyada ittiham olunan Naxçıva Muxtar Respublikasının Dövlət Gümrük Komitəsi ötən ilin noyabrın 29-unda ləğv edildi. Müstəqil olan bu qurumun yerində mərkəzi hakimiyyətə bağlı olan Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük İdarəsi yaradıldı.
Naxçıvan Ali Məclisinin sabiq rəhbəri Vasif Talıbovun şirkəti parçalanıb. Belə ki, Arkoz İnşaat Şirkəti MMC, Gəmi Qaya İnşaat MMC'nin tərkibindən ayrılıb. Məlumatı Arkoz İnşaat Şirkəti yayıb. Şirkətdən verilən məlumata görə, Arkoz İnşaat Şirkəti MMC ayrılmadan sonra yenidən təşkil edilib. Qeyd edək ki, Arkoz İnşaat Şirkəti 2005-ci ildə dövlət qeydiyyatına alınıb və nizamnamə kapitalı 8,2 milyon manat olub. Şirkətin təmsilçisi isə Volkan Özer adlı şəxsdir. Və sonda yanvarın 15-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında yağış yağacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 2-4, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 772 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə İsti, dağlarda gecə 11-16, gündüz 2-7 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.